Toy məclislərində karantin rejiminə irəli gələn qayda və tələblərin pozulması halları aşkarlanıb. Belə ki, İbişlidə yerləşən Kral Şadlıq Sarayında təşkil olunan toy mərasimində icazə verilən həddən artıq sayda 200 qonağın iştirak etməsi müəyyən olunub. İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə onların barəsində protokol tərtib edilməklə sözügedən Şadlıq Sarayının inzibatçısı 4000 manat, toy mərasiminin təşkilatçısı isə 400 manat məbləğində cərimələnib. Kürdəmirdə isə toy mərasimlərində iştirak edən şəxslərin COVID-19 pasportları yoxlanıb. Peyvənd olunmayan şəxslər məclislərə buraxılmayıb. Qayda pozuntusunun aşkarlandığı saraylarda obyekt sahibləri barədə qanuna müvafiq tədbirlər görülüb. Salyanın Seydan kənd sakini Eldayar Quliyevin fərdi yaşayış evinin həyətində mövcud qaydaları pozaraq 65 nəfərin iştirakı ilə toy məclisi keçirdiyi müəyyən olunub. Qayda pozuntusu ilə bağlı ev sahibi və məclisdə iştirak edən şəxslər barəsində qanuna müvafiq tədbirlər görülüb.